Yeni Azərbaycan Partiyası Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə ağac əkmə aksiyası keçirilib. Abşeron rayonu Pirəküşkül qəsəbəsində keçirilən aksiyada Ekologiya ve Təbii Sərvətlər Naziri Muxtar Babayev, Yeni Azərbaycan Partiyasının sədrinin müavini Tahir Budaqov ve partiyanın bir sıra rayon təşkilatlarının nümayəndələri iştirak edib. Yeni Azərbaycan Partiyasının emblemi ağac rəngindədir, ağac formasındadır daha doğrusu. Ağac əbədi yaşarlıq deməkdir, mövcud olmaq deməkdir, yaşamaq deməkdir, xeyirxahlıq deməkdir, sülh deməkdir. Ona görə də Yeni Azərbaycan Partiyası öz nizamlanma prinsiplərinə uyğun olaraq, öz fəaliyyət prinsiplərinə uyğun olaraq hər il ağac əkmə kampaniyası həyata keçirir. Bu iməcilik doğrudan da ənənəvi olan iməciliklərdəndir, amma bu illəri 30 il partiyamızın yubiley ili olduğuna görə daha möhtəşəm, daha yüksək səviyyədə bunu partiyanın demək olar ki, Bakı şəhərinin böyük, yəni üzvlərin say çoxluğuna iştirak eləyirlər. Həm də təbiətə bizim böyük bir töhfəmizdir, həm ümumiyyətlə şəhərimizin yaşlılaşdırmasına böyük bir töhfədir. Aksiya çərçivəsində 4 hektar sahədə 2000-dən çox müxtəlif növ ağac əkilib. Müşfiq Abad qəsəbəsindəki ağac əkmə aksiyası isə Konstitusiya günü ilə bağlı olub. Ali Məhkəmənin Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə təşkil etdiyi aksiyada iştirakçıların sayı 250-dən çox olub. Eyni zamanda biz Ali Məhkəmənin kollektivi olaraq bugün bu ağac əkmə prosesində iştirak edirik. Biz həm də bunu ona həsr edirik ki, gələn il 2023-cü ilin fevral ayında Azərbaycanda Ali Məhkəmənin 100 illiyi yubileyini keçirəcəyik. Həm də bu ağac əkməni ona həsr edirik. Aksiya iştirakçıları mindən artıq şam və zeytun ağacı əkib. David Nuraşvili, Elvin Qəhrəmanov, Günay Sevinç, Urfan Əliyev, Röyə Bənənyarlı, AzTV Xəbər.